Qubada haqqında rəvayətlər danışılan, dastanlar qoşulan yerlərdən biri də Qız Bənövşə bulağıdır. Bu bulaq zamanında məktəblilərin, tələbələrin, yaşından asılı olmadan hər kəsin gəlib dincələ biləcəyi, buz kimi suyundan içə biləcəyi bir məkan olub. Rayonda infrastruktur dəyişikliklər getdikcə, istirahət məkanlarının sayı çoxaldıqca isə bu yer yalnız xatirələrə köçüb və demək olar ki, unudulmaq üzrədir. Qız Bənövşə bulağının sorağını alınca artıq əfsanəyə çevrilən bu yeri öz gözlərimizlə görmək istədik və yolumuzu Qudyal çayının sahilindən saldıq. Qız Bənövşə bulağına gedən yol bütünlüklə yaşıllıqla əhatələnən, bir tərəfindən gür axan çayın səsi, quşların cəhcəhi ilə müşayiət olunan əsrarəngiz mənzərəli bir yerdir. Yol yolcusunu çayın sahilindəki meşəliyə aparır. Meşəliyin ortasındakı düzəngahda buz suyu olan bulaq onu görənləri heyran edir. Bulağı xatırlayan sakinlərin dediklərinə görə bir zamanlar gənclər bu bulağa gəlib əhd peyman bağlayıb. Qızlar gəlinlər çiyinlərinə səhəng alıb bu bulaqdan su aparıblar. Təsadüfi deyil ki, Azərbaycanın xalq rəssamı Səttar Bəhluzadə bu yerin sorağını alıb və buranı gördükdən sonra öz məşhur Qız Bənövşə bulağına gedən yol tablosunu yaradıb. Quba Tarix Diyarşünaslıq Muzeyinin direktoru Məryəm Hacıyeva bu bulağın adı ətrafında dolaşan rəvayətlərə toxunarkən bildirdi ki, bulağa Qız Bənövşə adının verilməsi təsadüfi olmayıb. Vaxtilə o Qız Bənövşədən hətta su çəkilmişdi. Qubanın Nərimanov küçəsi var, aşağıda Dərə məhəllədə, oradan da Qırmızı qəsəbə ərazisinə Qız Bənövşənin suyu çəkilmişdi. Qız gəlinlər hər il o bulaq başına gedirdilər, yəni əhd peyman bağlayırdılar. Belə söhbətlər var idi o zaman, belə deyirdilər. Bu bulaq haqqında mən də yazılı bir mənbələrdən oxuduğum məlumatı istərdim sizə deyəm. Elə keçmiş zamanlarda çox varlı bir bəy yaşayırmış. Bu bəyin də Bənövşə adında qızı olur. Bu qız varlı ailədən olmasına baxmayaraq çox sadə qız olur və özünü çəkmirmiş də. Yəni bu qədər varlı olmasına baxmayaraq bütün insanlara eyni nəzərlə baxırmış. Bu ağanın da sayı hesabı bilinməyən çoxlu qoyunları varmış. Bu qoyunları otaran yetim adlı bir oğlan olur. Bu oğlan da öz sədaqəti ilə, bacarığı ilə insanların arasında hörməti olan bir oğlan olur çoban. Günlərin bir günü bu yetim görür bu çoban xanın qızını, aşıq olur ona. Neysə, onlar bir könüldən min könülə aşıq olurlar. Bir-birləri ilə gizli şəkildə o bulağın başında görüşərlərmiş. Bu xəbər gəlib xana çatanda, bu ağaya xana, bu çox qəzəblənir. İstəyir ki, həm də inana bilmir. Bu evladların çağırır oğlanlarını. Gedirlər ki, bu qız bulaq başına gedəndə Bənövşəni güdürlər. Görürlər ki, bu həqiqətən də belədir. Bənövşə boynum büküb və orada yetimin yolunu gözləyir. Və bunu həqiqətən də bu atanı çox qəzəbləndirir. Yetimlə onları bir yerdə görəndə xəncərini çıxardıb qızını doğrayır. Bu həm eyni zamanda yetim də bu hadisəyə dözə bilmirdir. Yetim bir bayatı söyləyərək o da götürür özünü xəncərinə vururmuş. Sonra bu varlı insan istəyir ki, qızı götürsün, aparıb dəfin eləməyə, el cəmaat bunu ona vermir. Onlar qızla oğlanı bir yerdə dəfn eləyirlər. Hər il yaz vaxtı deyirlər orada bir köpa boynu bükük Bənövşə çıxır. Xalq bu çiçəyə iki nakam məhəbbətin rəmzi olaraq Bənövşə adı verir. Bulağa isə Qız Bənövşə bulağı deyirlər. Bulaq müdam çağlayır. Sanki bu mahnını Bənövşə pıçıldayır. Bənövşəyəm bitərəm, kol dibində bitərəm. Gözləyərəm gəlməzsən, boynu əyri bitərəm.